Çünkü sermez bizim partizanımız da değiller. Sonra Ermenilerin kalmi de değiller. Ne bileyim 3-4 adı değiller. Sermez karşı yerim tüfengiyle buyursun bura. Büyünkü cengaver sermez buyursun bura bir tane sağlık desin. Bu saat o kaçaklardan bir tane o bayoviklerden bir tane nümayende iştirak edin. Karşı yerim sermez buyur bura. Etibar eyleme gel özür dilerim. Evlanıma da vermem. Aziz həm məsləhətlərim. Aziz Cəbrail xalqım, aziz burada oturan yoldaşlar. Mənə qoyduğunuz hörmətə görə sizə evladım kimi, qeyrətim kimi inanıram. Yiyəcəyik də, içəcəyik də, böyün Həsən müəllimin oğlunun toyunda doğrudan da bizim ixtiyarımız var ki, müharibə gedə-gedə belə bir şənliyi biz bir-birimizə qabaq qarşı bakalları vırırıqsa, xalqımız mətindir, xalqımız qeyrətlidir, xalqımız döyüşə hazırdır. Bir övrəmə, qeyrətimə and içirəm, aynan paltarımı dəyişmirəm suya girmirəm. Bu o demək deyil ki, nəysə mən kiməm. Keçdik o bir məsələyə. Mən deyərdim ki, Həsən müəllim, gözün aydın. Evladının böyünkü toy mərasimində, elə bilirəm, evlatlarımıza toy edirik. Onların böyük həyat vəsiqəsini həyata vəsiqə alırlar o gənclər. Çox mübarək olsun. Onlar həyat pilləkənində bidirəməsinlər. Onlar bir də bizim torpaqlarda, qanqada, müharibə, qan görməsinlər. Sonra qayıdıram öz cizma qarama. Gördü ara qarqa. Belə bir şey deyəcəm. Böyük Nizami deyir ki, sözün də qanatları var, quş kimi incə-incə, dünyada söz olmasa nə gərək düşüncə? Yiyəcəyik də, içəcəyik də sözü də görəcəyik, eşiləcəyik. Söz, yaxşı söz seç, az danış, az din, yaxşı sözlərinlə dünya bəzənsin. Mənim övüm bütün stol yoldaşlarına ərkim var ki, mənə qoyduğunuz hörmətə görə hamınıza minnətdaram, hamınıza borçluyam. Cızma qaralarımla azdan çoxdan qəni edəcəm. Bəlkə sizi yoruram sözürəm. Heç mənim uşaqlığım olar çadırı deşmək. Toy mərasimində biri olar, sonra çoxlar olar. Kimin qəlbində, özündə nə isə, kimi isə bir söz deyir, ona elə yəksiyə heç vaxt etməmişəm, haqq öz işini tapın. Eşilanı yurdum Azərbaycanım, mən qışda, baharda səndən doymadım. Oldum hara gezsəm, şöhrətim şanım, mən heç bir diyarda səndən doymadım. Söz üçün çox yarıb yaxıldım da mən. Vicdan əzabı qeyrət çərçivəsində sıxıldım da mən. Qaldım xatlarda, səndən doymadım. Əzərə oturan yoldaşlarım mən o cizma qaralarından
ziyaretin zirvesinden salam getirmiş şehrimi diyeceğim. Yavaş yavaş, hem yiyeceği ikiminde, müharibə ərəfəsində yaxşı yeyib çəkəyik. Ermənin acığına. Əlbəttə, erməni yox düşmənin acığına. Ha. Ziyaratın zirvəsindən, məzirənin dərəsindən, kəhliklərin fərəsindən, nənəmizin İnəklərinin kərəsindən sizə salam gətirmişəm. Mən Şəhriyardan eşitmişəmsə qeyrətim. Mən qeyrətli oğullarından başqa hissə görə bilmirəm. Ona görə də mənə bağışlayın, özüm oynayacağım.